Fikrimde aylı ulduzlu asiman var bu gece. Könlümde körpe kuzu tek bir ünvan var bu gece. Birce sen yoksan azizim. Bilir alem bu gece ne için olmadın de ey yar. Mene hemdem bu gece. Yəqin ki bildiz söhbət hansı mahnıdan gelir. Söhbət bu gece mahnısından gelir. Mahnının uğrunun ilk səbəblərindən biri də onun müəllifləridir. Bəstəkar Emin Sabitoğlu, sözləri isə Zeynal Xəlil olan bu mahnının uğrunun səbəblərindən biri müəlliflər arasında olan sıx dostluq münasibəti idi. Şeir 1964-cü ildə yazılmışdı. Ona mahnı isə 1974-cü ildə, düz 10 il sonra bəstələnir. Həmin il şair Zeynal Xəlilin 60 illik yubileyi şərəfinə bir tədbir baş tutmalı idi və həmin tədbir üçün şairin sözlərinin yazılmış bir neçə mahnı təqdim olunmalı idi. Onlardan biri də elə haqqında bəhs etdiyimiz bu gecə mahnısı idi. Bəstəkar Emin Sabitoğlu bu mahnını Gülara Əliyevanın rəhbərlik etdiyi Dan Ulduzu ansamblinə həval edir. Və həmin ansamblin sevilən solisti, gözəl müğənni Hüseyin Ağa Hadiyev də sözü gedən gecədə bu mahnını ifa edir. Və həmin vaxtdan bugünə qədər də bu gecə mahnısı sevilən nəğmələrdəndir. Mahnının böyük tamaşaçı məhəbbəti qazanması səbəblərindən biri, müəlliflər və ifaçı idisə, digər səbəb isə mahnı səslənərkən artıq şairin həyatda olmaması idi. Bəli, yubiley gecəsindən bir neçə ay öncə şair Zeynal Xəlil dünyasını dəyişmişdi və bu mahnı səslənərkən onun doğmaları, yaxınları, dostları gözyaşları ilə bunu qarşılayırdılar. Sanki mahnı səslənəndə bu şairinin özünün özünə müraciəti kimi səslənirdi.
gece. Araza ahmak desem ben, bil ki ahmak bu gece. Bilce sen yoksun azizim, bilir alem bu gece. Niçin olmadın de ey yar, bana hem ben bu gece. Bilce sen yoksan azizim, bilir alem bu gece. Niçin olmadın de ey yar, bana hem ben bu gece.